Pul ilə bağlı heç yerdə görmədiyiniz idiomları, ifadələri bu gün sizinlə paylaşacağam. İlk olaraq necə deyəcəyik ki, o aydan aya güclə dolanır. Yəni bu aydan o aya güclə çıxır. Olacaq to live paycheck to paycheck. He is living paycheck to paycheck. Yəni o ayı aya güclə çatdırır. Yəni güclə dolanır. İkinci olaraq chip in, yəni atışmaq, pul atışmaq. Misal üçün, everyone chipped in to buy him new car. Hər kəs ona yeni maşın almaq üçün pul atışdı. Üçüncü olaraq scrape by. Scrape by, yəni pulun nə çox, nə də az olması, yəni dolanacaq qədər pulun olması. Misal üçün, when I was a university student, I usually managed to scrape by. Mən universitet tələbəsi olduqda, yəni pulum nə çox idi, nə az idi, dolanacaq qədər pulum var idi. Videonun tam versiyası üçün YouTube səhifəmizə keçid eləyə bilərsiniz.